Su həyatdır. Susuz yaşamı təsəvvür etmək mümkün deyil. Planetimizin canlı hissəsinin 70-95% sudan ibarətdir. Su müqəddəsdir. Demək olar ki, bütün dini ayinlər su ilə bağlıdır. Su, oksigendən sonra insan orqanizmi üçün vacib olan ikinci elementdir. Bədənimizin 2/3 hissəsi sudan ibarətdir. İnsan yeməksiz 4 həftəyə dək qala bilər. Lakin susuz, uzağı 7 gün qalmaq mümkündür. Su balansını qorumaq üçün insan gün ərzində 2-3 litr maye qəbul etməlidir. Amma suyun özünün də istifadə qaydası var. Bir inci saflığı varsa da suda, artıq içiləndə dərd verir o da. Çoxumuz xüsusən yay günlərində soyuq su içməyi sevsək də, İnsan orqanizminə faydalı olan məhz ilıq sudur. Bəs ilıq sudan necə istifadə etmək lazımdır? Səhər tezdən durub ac qarına təxminən 2 stəkan ilıq su için. Ola bilsin, ilk zamanlarda bir dəfəyə 2 stəkan içə bilməyəsiniz. Yavaş-yavaş için. Su içdikdən sonra 45 dəqiqə ərzində heç nə yeməyin. İlıq su ilə terapiya tez bir zamanda sağlamlıqla bağlı problemləri həll edəcək. Diabeti 30 günə, arterial təzyiqi 30 günə, mədə ilə bağlı problemləri 10 günə, xərçəngin bütün növlərini 9 aya, damar tıxanmasını 6 aya, iştahsızlığı 10 günə, uşaqlıq ilə bağlı xəstəlikləri 10 günə, burun, qulaq, boğaz problemlərini 10 günə, qadın xəstəliklərini 15 günə, ürək xəstəliklərini 30 günə, baş ağrısını 30 günə, yüksək xolesterini 4 aya, epilepsiya və iflici 9 aya, asmanı 4 aya müalicə edir. Soyuq su isə zərərlidir. Cavan yaşlarda bu sizə zərər vermirsə də, böyüdükdə mənfi təsirlərini mütləq hiss edəcəksiniz. Soyuq su ürəyin 4 damarını bağlayaraq, ürək tutmasına səbəb ola bilir. Soyuq içkilər ürək tutmasının əsas səbəbidir. Bu, həmçinin qaraciyərdə də problemlər yaradır, ciyərdə piyin yığılmasına səbəb olur. Ciyər transplantasiyasına məhkum olan insanların çoxu soyuq su içməyin qurbanlarıdır. Soyuq su mədənin daxili divarlarına təsir edir, həmçinin yoğun bağırsağa da təsir edərək xərçəngə səbəb ola bilir. Xahiş edirik, bu məlumatı özünüzdə saxlamayın. Sizə əziz olan insanlarla paylaşın. Təmizlik İslamdandır deyən dinimizdə suyun əhəmiyyətinə diqqət çəkir. Susuz təmizliyə riayət etmək demək olar ki, mümkün deyil. Hazırda alimlərin də təsdiq etdiyi bir fakt isə 14 əsr öncə Quranda belə qeyd olunub. Biz hər bir canlı varlığı sudan yaratdıq. Yenə də iman gətirmirlər. Ənbiya surəsi 30-cu ayə. Bu ayə Quranın böyük bir möcüzə olmasına daha bir sübutdur.